31 may tarixindən başlayaraq Azərbaycanda açıq məkanlarda maskanın takılması tələbi ləğv olunur. 31 may tarixindən Bakı metropolitenin fəaliyyəti bərpa olunur və metronun fəaliyyətində təbii ki, deməli, müvafiq qaydalara uyğun olaraq maska, məsafə və dezinfeksiya tədbirləri mütləq tələb olunacaqdır. Və nəhayət 31 may tarixindən regionlar arası ictimai nəqliyyatın fəaliyyəti bərpa olunur. Burada da xüsusi qaydalarla maska, məsafə və dezinfeksiya tədbirləri.